701 il bundan əvvəl biz bu studiyada sizinlə salamlaşmışıq. Bəli, bugün bizim bir yaşımız tamam olur. Bildiyiniz kimi biz xüsusi günləri köhnə dostlar da qeyd edirik. Elə bugün həmin gündür. Necəsiz? Yaxşı. Siz artıq bizdə bir dəfə olmuşsunuz, bəli? Hə. Təəssüratlarınız necədir? Nə deyə bilərsiniz o gündən? O gündən yaxşı. Yaxşıdır. Salam, necəsən? Yaxşıyam. Salamı tanıyırsan da sən, olmuşsan burada, hə? Hə. Hə? Hə. Yox, patamışda o salam girib bura. Hə, apadım o özünün əl eləyib, İpot patamış da siz yalan deyirsinizdir, işte bu mənə pirişitirik eləyəkdir. Vur, salam girib əl eləyib. Salam xanım, necəsiz? Yaxşıyam. Elə bizim ilk verişimizi biz sizinlə başlamışdıq. Yadınızdadır, xatırlayırsınız? Bəli, bəli. Bəli, yadımda saxlamışam. Hörmətli, sədaqətli, ləyaqətli ekspertimiz, çox sağ olun ki, bu bir il ərzində bizimlə oldunuz. Çox sağ olun. Mən də sizi təbrik eləyirəm biləndərin bir yaşından. Hamını təbrik eləyirəm. Sizi də, Fərid müəllim, sizi təbrik eləyirəm. Salam, səni də təbrik eləyirəm. Bütün operatorları təbrik edirəm. Rejissoru bəs? Rejissoru da təbrik edirəm. Bəs rəhbərliyi? Tüm ictimaiyyəni. Onda keçək suallarımıza. Bəli. Bu bir il ərzində verilən ən maraqlı sualları yığmışıq və bizə bugün maraqlıdır. Sizin fikriniz dəyişib, yoxsa yox. Başlayaq. Başlayaq. Elə birinci sualımız birinci verilişimizdəndir. Ən çox yorulan orqan hansıdır? Yorulan. Hə, hansı orqan yorulur? Əl, ayaq, burun, qulaq. Əl, ayaq, əl. Hə, hansı daha çox? Ən çox yorulan kimdir, yorulur səndə? Ayaq. Niyə? Ona görə ki, çox qaçıram. Çox qaçırsan? Hə, də. Yəni, idman kimi, yoxsa elə-belə qaçırsan? Elə-belə. Deyə, məktəbdə qaçıram da. Məktəbdə qaçırsan? Hə, oyunda da, oyun oynayırıq, birdən qaçıram da. Ayağım da tez yorulur. Ayağın tez yorulur. Mən də qoymu var, bir artıq qaçırayım. Qoymu. Ayaq. Niyə? Ona görə ki, o gəlir, yorulur. Bəs yatanda? Yatanda yorulur. Patamış da enerjiyonla bir əsəliyir, isnova gedir. Dil. Onda da dil demişdiniz siz. Bəli, dil. Hələ beyin. Çünki beyin çox işləyir. Ürək də çox işləyir. Elə beyindən bir də ürək, bir də göz. Çünki gözümüz hər yerə baxırıq. Məsəl üçün, xarı baxırıq, aşağı baxırıq, sağa, sola baxırıq. Gözümüz, ürəyimiz, bir də beynimiz çox işləyir. Uşaqları mağazadan alırlar, Leyla gətirir, yoxsa kələmdən tapırlar? Leyla. Leyla gətirir. Dəqiq. Kələmdən tapmırlar ki? Kələmdən. Kələm nədir? Kapusta. Kapusta, hə. Kəbəç. Hə? Hə? Oradan tapırlar. Hə, uşaqlar Leylə gətirir. Leylə. Ayas gətirir. Leylə gətirir, hə? Hə. Səni Leylə gətirir. Hə. Oradan? Heç birini. Uşaqlar Leyləyi də gətirmir, kələmdən də tapmırlar. Çünki ana bətindən olur uşaqlar. Bəs Leyləyənin uşaqlarını kim gətirir? Leyləyənin uşaqlarını... Leylək. Leylək də özü uşaqlarını gətirmir. Leyləyənin də uşaqları olur. Ana gətirir dünyaya. Çünki uşaq kələminə çıxa bilməz axı. Ya onu, uşağı ana gətirir bu dünyaya. Uşaq kələminə çıxsaydı, onda hamımız kələm olardıq. Anadan ən çox hansı sözü eşidirsən? Yaxşı söz. Yaxşı söz misal üçün. Nə deyir sənə? Tez-tez. Deyir ki, gəl mənə kömək eləyir, mən də kömək eləyirəm. Bu yaxşı sözdür, hə? Gəl mənə kömək eləyir. Hə. Hə, bir dənə sözü məsələm sizə. Dinən. Bax, bir dəfə bacım gedirdi Sadıqa. Hı-hı. Hə, o istəmədi getmək, dedi ki, mama, silmə,
Mənim bağçamı. O ağladı, mama dedi ki, onun yaşı gələndə ləsisən, getməyəcəksən, toğu öləcək ona görə. Hələ veşdədir bacım, patamızı getmək istəmir də sadıqa. Sualımızın cavabı olmasa da, amma çox maraqlı hekayə idi. Təşəkkür edirəm. Anamla sakit dur falan. Sakit dur, abla sakit dur, qoy yataq, hə? Abla qoy istirahat elə, abla qoy çörəyimizi yiyək. Elə çox danışsan sən. Bəli. Ən çox eşitdiyim söz bəsdir, sonra ağıllı ol, ciddi ol, sonra bir də ən xoşladığım söz anam mənə deyir, yaraşıqlı bir dənəm. Analar həmişə elə deyir. Bir günlük sehirli olsaydın, dünyada nəyi dəyişmək istəyərdin? Dünyada gün çıxsın. Gün çıxsın? Hə, gün çıxsın, yay çıxsın. Qar çıxsın. Gün, yay, qar. Hə. Eyni zamanda. Mən xoşlayıram da. Eyni. İqruşqalar. İqruşqalar. Dünyada hamı da iqruşqa olsun, hə, oyuncaq. Hə, hamı da qəşək olsun. Hamı ölməsin, hamı qəşək olsun. Hamı qəşək olsun. Hamı da qəşək olsun, hamı ölməsin. Hamıya amin olsun. Amin. Hamı qəşək olsun. Sehirli olsaydım, elə eləyərdim ki, bütün dünya yaxşılıq olardı. Bütün dünya yaxşı olardı. Bütün dünya. İndi bəzilər yaxşıdır, bəzi. Amma bütün dünya. Sehirli nədir? Sehirli. Sehirli. dəyişərdim, məsəl üçün, elə eləyərdim ki, müharibələr olmasın. Demək olar ki, dünyanı cənnətə döndərərdim. Əl barmaqlarının hansını daha çox istifadə edirsən? Hansını da çox istifadə edirsən? Hamısını. Hamısını? Hə. Hansını sən ən çox istifadə edirsən də? Hansını... Hansı barmaq ola bilər? Bu, ortam. Həmişə onu göstərirsən. Hə. Yox, onu yox, onu yox. Bu. Nə bilim? Bu ola bilər? Hə. Hı? O çox istifadə edir. Axı, o böyüdü hamısından. Mən bu ilə. Hansı barmağı görsən, hansı barmağı daha çox istəyirsən də? Bununla. Bununla. Ne edirsən bununla? Yazıram ya. Yazırsan? Hə. Necə? Həm də mən bu əllə risalət eləyə bilirəm. Patamızı bu əlim zəifdir. Bu ilə bilir bilir. Sən sol əllə çəkirsən. Hə, mən solafayam da. Solafaysan. Mən bu barmağımla. Bu? Bəli. Adı nə gedir Azərbaycanca bunun? Bir. Adın barmağı bir gedir bu barmağı. Bəli. Məsəl üçün, yazı yazanda böyük barmaqla şəhadət barmağı istifadə edirəm. Ya oyun oynayanda iki dənə böyük barmaq istifadə edirəm. Ya, məsəl üçün, elə onları... Hansı səs xoşuna gəlir? Hansı səs? Bəli, hansı səs xoşuna gəlir? No, öz səsim. Öz səsim? Heyvanların ilə adamlar. Fərqi yoxdur. Hə, o üçün cücə səsi gəlir. Cücə səsi, hə, necə edir, necə edir, göstər. Badamı cib, cib. Cücələrim belə eləyim. Bütün səsləri sevirəm, əslində. Mən musiqini çox sevirəm. Yəni, onda hansı alətin səsi daha çox xoşuna gəlir? Piyano. Piyano. Bəli. Quşların, meşənin, anamın, atamın səsi xoşuma gəlir. Qarabaşaq dadlıdır, yoxsa qreçka? Qreçka xoş. Qreçka. Qarabaşaq xoşlanmırsan ki? Ə, yox da. Qreçka yaxşıdır amma, hə? Ə, sup da yaxşıdır. Sup. Markovla. Köklə su. Kök, brokli, soğan. O, belə su xoşlayıram, içində bir xerepsiyi də tökürəm. Qreçka. Qreçka, Qarabaşaq dadlı deyil, hə? Hı-hı. Niyə dadlıdır qreçka Qarabaşaq dadlı? Bilmirəm. Qreçka. Qarabaşaq dadlı deyil, hə? Xeyr. Bəs nəyə görə qreçka Qarabaşaqdan dadlıdır? Qarabaşaq, yəni, başqa bir yeməkdir. Hı-hı. Onu heç yeməmişəm, yəni doğrusunu deyim, heç yeməmişəm. Qreçka isə yeyirəm. Bəli. Hı-hı. Yəni, sevmirəm Qarabaşaqdır falan, onları bilmirəm. Əslində, Qarabaşaq və qreçka eyni şeydir. Qarabaşaq... Qreçka Azərbaycanca Qarabaşaq. Biz qreçka deyirik. Siz kim? Yəni, bizim ailə. İkisi də. Çünki Qarabaşaq elə... Qreçka da, prosto qreçka rus sözüdür. Ona görə ona Qarabaşaq deyirlər. Oy, bu nədir? Klonlar daha xoşbəxtdir, yoxsa onların güldürdüyü insanlar?
Bax, kimi onlar güldürünür. Hə? Onlar xoşbəxtdir. Hə, mən o gülürəm də onunla baxanda. Bəs klon özü xoşbəxt deyil? Xoşbəxtdir. Xoşbəxt. Sən də niyə insanlar? Klon özü xoşbəxt deyil? Yox, adamız da onlar insan deyirlər. Adamız da onlar ismişinə bibibib. Adam deyirsiniz. Sizdən adam olmayın. Nəhsində bizi ağladılar. Bax, kostümü giyinirlər klona. Hə, yalanan deyirlər ki, bu doğrudan klonlardır. Bibib. İhəndə olan adamdır nasibiyyəti, aynı klonlar. Klonlar deyir, adamdır onlar. Vəbşi, nə soşetud, nə qaqıq, klonlar. Heç bir klonu yoxdur, tərcüm edirəm. Aha. Bir dənə şo, bir dənə pupsi gəlmişdi adam, atat panda gəlmişdi adam, atat lol gəlmişdi adam, atat klon gəlmişdi adam. Şaxta baba da adamdır, yoxsa? Adamdır. Bəs kim adam deyil? Sən kimə inandın ki, yox, bu adam deyil? Heyvanlardan balacalardır, hani böyülər qabar, yaxşı belə gəlbilir. Nəfəmir qaçı, onu qısa ilə sabah qadı, fot. Başa düşdüm. Onlar doğrudan olar, adam deyilər, adam isə belə ayaqla gələ bilmir. Pişik balası və it balası adam deyil. Klonlar. Çünki klonlar uşaqları şənləndirirlər. Axı onları şənləndirən insanlar olmur. Çünki onları klonlar onları şənləndirirlər uşaqları və podarkalar verirlər. Hələ ikisi də klon da sonra uşaqlar da valideynlər də xoşbəxt olurlar. Siz xoşbəxt olanda necə görünürsünüz? Belə. Əsas odur ki, siz indi xoşbəxtsiz yoxsa yox? Xoşbəxtim. Onda keçək reklamlara, görək bugün ekspertimiz nəyi reklam edəcək? Salam, zəhmət olmasa bizim ad günümüzdə nəsə bir maraqlı bir nəsə olacaq, əşyə olacaq, yoxsa... Ooo, əsr ad günü hədiyədir. Buyurun, getdik. Bu milçəklə belə şub, belə şub, bilirəm də. Sonra nə eləmək olar ondan? Də belə yemək pişirdilər. Yemək pişir. Milçəyi öldürüb, sonra yemək pişir. Yox, milçəyi öldürlər, təmizləyirlər, sonra yemək. Milçəyi tutmaq patamışda, milçəyi tuturuq oyla. Nən ki, tutur bə həm də bunun həyatını məhv edir. Buyur. Milçək əgər sırhatsızlıq eləyirsə, milçəyi vurmaq üçündür. Əgər yata bilmirsinizsə, milçək sizin başınızın üstündə oynayır, onu vurmaq üçündür bu. Bu milçəyi öldürəndir. Siz məsəl üçün bu milçəyi öldürəndə milçəyi öldürə bilərsiniz. Ya nəsə altda qalanda belə eləyə bilərsiniz, çıxa bilər. Alın. Və istifadə edin, çox ucuzdur bir əliyə. İndi isə mən uşaq olanda rubrikası. Görək, bu dəfə kim öz uşaqlığı illərinə qayıdacaq? Mənə çox maraqlıdır. Fərid mənim çox sağ olun təqdimata görə. Mən uşaq olanda həm dəcəl idim, həm sakit idim. Baxır hansı dövrdə. Misal üçün, bağçada çox aktiv idim. Məktəbdə biraz sakit idim, amma axırıncı siniflərdə başladım KVN oynamağa. Şən Hazır Cavablar Klubu. Mənim kumirlərim Parniz Baku idi, rəhmətli Anar Məhmədxanov. Bir elə əhvala danışım sizə uşaqlıqdan. Haradasa 10-cu sinif idi. Artıq biz məktəbdə, məktəb çempionatında qalib gəldi bizim komanda və çıxdıq ümumi Bakı çempionatına. Və festivaldır. İndi deyim sizə, Xətay metrosunun yanındadır. O, Mədəniyyət Evi Aşıq Ələskər adına indiyənə kimi yanındadır. O, Mədəniyyət Evi. Orada Parniz Baku festival keçirdirdilər. Və bizim komandamız, bizim məktəbimiz orada iştirak elədi. Kapitan mən idim. Özüm yazdım. Özüm mahları da özüm yazırdım. Deməli, çempionat. Xatırlayıram ki, 20 nömrəli məktəbdən orada Elçin Əzizov oynayırdı, sonra Cabir İmanov 134 nömrəli məktəbdən deyəsən çıxış edirdi, Murad Dadaşov 160 nömrəli məktəb,
Onda bak böyle bir məktəbdən, hamımız bir məktəbdən başlayırdıq ve sonra keçdi artık institut çempionatına. Çempionat festival bitti ve sonda elbette ki hamı müstəfər heyətinin yanına yaxınlaşırdı. Müstəfər heyətində isə məşhur Anar Məmmədxanov oturmuşdu. Hamı ondan, o vaxt telefon yox idi, fotoaparat yox idi, avtoqraf götürməyə yaxınlaşırdı. Kim nə, nə bilim, biri kimsə biletdə, kimsə dəftərdə, mən də heç nə yox idi yanında, heç nə, o moment yox. Anar Məmmədxanov yanındadır, avtoqraf almaq lazımdı, yanında da heç nə yoxdur. Baxdım cibimə, o vaxta 25 manat var idi, o vaxt 25 manat elə bil ki, indi 250 manat kimidir. Da? İndiki 250 manat. Neçə vaxtı yəni cibimdə gəzdirirdim o 25 manatı. Ekstrini, nə bilim, vəziyyət üçün. 25 manatdır, başqa işin yoxdur. Dedim, Anar Məmmədxanovdur axı. Ona 25 manat nədir, 50 manat da heyfdir. Elə uzatdım, Anar orada avtoqraf qoydu. 25 manatın üstündə mən də belə gəldim evə, hamıya göstərirəm. 25 manat Anar Məmmədxanov. Bir gün keçdi, iki gün keçdi, axı. Bu puldur, bunu xərcləmək lazımdır axı. Dondurma yiyirəm, nə bilim, kimsə ket alır, kimsə nə bilim, nə o. Necə edək ki, bunu xərcləməyik? İnanırsınız, elə o gündən o 25 manatı mən xərclə bilmədim. Hesab edirəm ki, bu çox yaxşı bir yadigar idi Anardan və nə arzulayardım uşaqlar? TV-nin oynayın, amma dərsləri oxuyandan sonra. Dərsləri oxuduz, başqa nələr nəsə məşğul olun. Piyaninada ifa eləyin, trombonda, futbol oynayın. Əsas odur ki, valideynlərin sözlərinə baxın. Valideynlərin sözlərinə baxın, qulaq asın. Xüsusi vaxta kimi, 18 yaşına kimi, sonra isə nə istəyirsə eləyin. Qucaqlayıram sizi, öpürəm. O gün olsun, siz də böyüyəsiniz və belə uşaqlıqdan maraqlı hadisəni yadınıza salasınız və biləndərdə danışarsınız. Hələlik. Görək bizim bir yaşımızda Rəsul müəllim bizim üçün hansı şeir hazırlayıb biləndərdə poeziya dəqiqələri. Düz bir il bundan əvvəl çıxdı efirə bir əl. Sevdi onu uşaqlar. Nə yaxşı ki salam var. Ən yaxşı dostumuza çevrildi Fərid əmi. Yoxdur heç kimin dostu, bizim dostumuz kimi. Operator əmilər, işıq quran dayılar, səs rejissor musun, şəxsi divanı da var. Biləndər rəngli evdə mehriban bir ailədir, çünki redaktorumuz Ramiz Fətəliyevdir. Sevirik Biləndəri, İTV-ni sevirik. Bizə baxanları da çox təşəkkür edirik. Biləndərdə xəbərlər. Ürəyə faydalı olan 5 qida aşkarlanıb. Yaşıl çay, balıq, şokolad, qoz, yulaf. Sizcə insan ürəyə istədiyi adamlar yanında olanda daha faydalı olar? Yoxsa bax bu 5 məhsul? 5 məhsul. 5 məhsul. Yemək yaxşıdır, hə? Hə, yemək. Nəinki istədiyi insan? Hə, balıq yemək. Balıq. Toyuq yemək. İnsan. Ürək istədiyi insan yanında olanda da faydalıdır, hə? Hə. Kimdir o sən istədiyin insan? Dünyada ən çox kimi sevirsən? Ən çox. Papam demişdi ki, ən balaca şeyi. Papam işte mən ən çox xoşlayıram öz bacım. Papam işte ən balaca şey bacımdır. Deməli, sən bacın yanında olanda yaşıl çay, balıq, şokolad lazım deyil, hə? Yox, mənim patamızda heç nə lazım deyil, Kromiya bacımdan. İnsanın o sevdiyi yanında olanda. Kimdir sevdiyi insan, sizin ən çox sevdiyiniz həyatınızda? Anam və valideynlərim. Yəni, bu yaşıl çay, balığı, şokoladı dəyişəm. Xeyr, onlar boş şeydir. Onlar, boş şeydir. Yəni, onlar, əgər mən onları yesəm, bir günlük şeydir. Onları ağzım atıb büyürəm və anam olmasa mən yaşaya bilmərəm. Çünki yemək o bizə alır, mənə alır. Valideynlərim əsası. İnsan, çünki əgər biz anamızı sevirsəyiksə, o bizim qanımızdır, dərimizdir. Kofe, şokolad yox? Yox. Əgər adam sevdiyi adamın yanındadırsa, onda daha xoşbaxt olur.
Salam hediyeleri verdi, hoşuna geldi. İndi isə Bəhrəm əmi sənə hediye göndərir. Hoppa. Buyur. Ad günümüzdə xüsusi hediyeler. Buradan Bəhrəm əmiyə çox sağ ol dinlə. Çox sağ ol. Süheyl, Bəhrəm əmidən hediye aldın. Sağ ol. Buyur. Gör nə qəşəng kitabdır. Bax burada bayraq, Bəhrəm, burada da Qarabağ Azərbaycandır uşaqlar üçün. Buyur. Mən çox sağ olun. Hazırda mənim atam Kəlbəcərdədir. Salam hədiyyə verdi, Bəhrəm hədiyyə verdi. İndi isə məndən sənə hədiyyə. Olar? Ay. Buyur. Baxa bilərsən. Gönlədi üçün. Hoppa, bu nədir? Batareyka. Daş. Batarya. Batarya. Xoşun gəldi. Hə. Çox sağ ol. Batareyim, batareyim. Aqqamam, batareyim, başqası. Aqqam ne qovulmaz, o qulaq. Bəli, böyük, başı böyüdür. Bu da mənə hədiyə. Baxa bilərsən içində nədir? Mən çox heyecanlıyım. Həmişə kimi. Baxdım. Hoşuna geldi. Biraz. Buyur. Baxa bilirsiniz ve öz rəyinizi bildirin, zahmet olmasın. Ben bunu gündelik işlədirəm. Harada? Tok işlerinde falan, ışık, yani telefon bir şey. Yani faydalıdır da, düzdür. Hə, bəli. Saat falan, saatim xarab olanda içine takmak yaxşıdır. Böyük saatler sadece evin. Və sonda o kimdir rubrikası görə qonağımız tapacaq bu şəkili, yoxsa yox? Paltar tikən. Kim? Paltar tikən. Paltar tikən. Modelyer, hə? Arvad. Arvad, aydın, məsələ qadındır, bəli. Bəs harada işləyir, nə işləyir? Gəlib oxumaya, evod, oturub. Gəlib oxumağa, müğənnidir, hə? Hə. O da insandır da. Bəli. Bir dəqiqə tanıyıram. Teatrda kişidir bu. Bu kişidir. Bildiyimə qədər. Kişidir bu? Bəli. Yəni qadın paltarını giyin demək istəyirəm. Bəli. Hə. Yəni teatrlarda. Kim ola bilər? Adı? Coşqun. Bəli. Coşqun Rəhim. Teatrda işləyir. Kim? Aktrisa. Bəli. Bu bizim xalq artistimiz. Afaq Bəşir qızıdır. Yadda saxladın? Hı-hı, Afar Afar? Afaq Bəşir qızı. Afaq Bəşir qızı. Əziz tamaşaçılar, bu bir il ərzində bizimlə olduğumuz üçün çox sağ olun. Bir yaşımız mübarək. Wanda say wala namore, wanda say wala tumera, wanda... Bayla, bayla, bayla. Mən belə aça bilirəm, baxın. Oy. Oh, oh, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bəs özünüzə nə istəyərdiniz? Özümə istəyərdim ki, məndə yaxşı telefon olsun. Çünki mən nəsə apardı o köhnə evimizə. Amma təzə evimizdə idi də köhnə evimizə apardı. Qaravanda gətirəcəyəm. Mən onun qəşəyim, yoxsa mən qəşəyim? Qəşəysən. Çox sağ ol. Səs, uzaqdan gələn səs. Olar bir dənə şey deyim. Biz getmişdik də Ərdin Asəminə bizim dostumuzə. Getdik maqazinə, o gedə mənə beşlər aldı ki, mənim daydayım. Ya, prosta şəsliva. Bizim də belə dayımız olsaydı. Su bizdə paryaska zorluydu. Ne bizdə borsu iki dənə paryaska yox idi. İli qalboy, ili qayrıştırma. Ne biz bunu tapdıq da. Məsələ ondadır ki, Suel mənim şəkilimi çəkib onu müzakirə edirik. Və indi onu göstərəcəyik. Hə? Hansıdır? İkisi də. Hə, sən şey deyirsən, çərçivəni deyirsən, Rozumi. Tak, başlayaq bundan.
Başlayaq bundan dostlar. Bu kimdir? Suel. Sən padalıq tol salam. Salam hardadır? Salam burada. Budur salam, hə? Salamın başı peyda olunub. Bu mənəm, bu mənim hədiyəm, bu da tort. Hə. Anne, bu da mənim hərflərim. Suel. Suel.